Hemen abi hoş geldin. Tanım ay Füzuli. Tanım ay Füzuli. Ağır geldi Füzuli'nin de geldi. Hakikaten adam görende hem sevinir hem kövrelir. Efendim siz Füzuli'ye sefere miyorsunuz doğma tarafınızda neçə ildən sonra? Bununla bağlı təsiratlarınızı öyrənmək istəyərdik əvvəldik. Yəni necə işlərdir bu? Neçə ildən sonra nədir? Mən elə ayda bir dəfə, iki dəfə gəlməm ben. Bu videoda biz bəzi yara bilər ki, güya siz baharlı maşınlarla getmişsiniz. Bəzilər tənqid edir. Baharlı maşınlarım, mənim maşınımda bu 4 ildir maşınımda. Yəni yazırlar ki, ona görə də güya videonu silmişsiniz. Belə bir şey yazırlar sizin haqqınızda. Yaxşı qardaş, ayrı tema tapsan zəng edirsiniz. Zulüm beni.